Cəlləbad rayonunda xəsarətlə nəticələnən yol qəzası baş verib. RTV Report istinadən xəbər verir ki, hadisə rayonun Cəngan kəndi ərazisində qeydə alınıb. Qəza zamanı VAZ-2107 markalı mini avtomobili aşıb. Nəticədə rayon sakinləri 1981-ci il təvəllüdlü Cabbar Həsənov və 2006-cı il təvəllüdlü Sənan Tarverdiyev xəsarət alıb. Yaralılar rayon xəstəxanasına aparılıb. Faktla bağlı araşdırma aparılır.